Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Türkiye'nin tanınmış aktörü Murat Yıldırım'dan haber var. Murat sosyal medya hesabında yeni foto paylaşıp, fotoda onun hayat yoldaşı İman Elbani ve kızı Miray da yer alıp, həmin görüntülər izleyicilerin marağına səbəb olub. Paylaşma kısa zaman ərzində çox sayda bəyəni və şərh gəlib. Sözü gedən fotoları təqdim edirik, buyurun izləyin.